Əlbəttə, son vaxtlar Azərbaycan cəmiyyətində, hər halda müəyyən kəsimində müxalifətlə bağlı məyusluq yaşanmaqdadır. Zəngəzur avantürasını pisləmək əvəzinə cəmiyyəti dırnaq arasında tarixi torpaqlarımızı qaytarmaq naminə müharibəyə hazırlayırlar. Bu müharibə hələ başlanmamış, nəticəsi məlumdur. Zəngəzur dəhlizi açılarsa, ora 2020-ci il 9-10 noyabr üç tərəfli bəyanatına əsasən Rusiya FSB-si yerləşdiriləcək. Müxalifət partiyasının lideri kimi nə deyərdiniz? Zəngəzur müharibəsi Azərbaycanın müharibəsidirmi? Və vətəndaşlarımız, izləyicilərimiz bu müharibəyə hazırlaşmalı, getməlidirlərmi? Sizin fikirləriniz? Hörmətli izləyicilər, mən müsahibənin əvvəlində anons etmişdim ki, Sevinç xanımın çıxışlarında bizim ünvanımıza bir çox tənqidlər, iradlar səslənib və yeri gəldikcə mən onlara cavab vermək istəyirəm. Deməli, bu sualın əvvəlində ki, Sevinç xanım vurguluyor ki, cəmiyyətin müəyyən bir qismində müxalifətlə bağlı məyusluq var. Bu, onun şəxsən özünün 3-4 gün öncə bizim ünvanımıza səsləndirdiyi, təqribən bir 15 dəqiqəlik çıxışda səsləndirdiyi iradların yığcam ifadəsidir. Ona görə də mən elə burada bu barədə danışmaq istəyirəm. Çünki mən açığı cəmiyyətdən bütövlükdə müxalifətlə bağlı bir məyusluq müşahidə etmirəm. Əksinə, hesab eləyirəm ki, həm savaş günlərində, həm savaşdan sonraki müxalifətin davranışları cəmiyyətin böyük əksəriyyətində normal qəbul olunub. Amma mən qəbul edirəm ki, əlbəttə daha çoxdan xaricdə fəaliyyət göstərən bir neçə nəfər jurnalist, blogçu bizim fəaliyyətimizi ciddi şəkildə tənqid etməyə başlayıblar və mən onların bəzilərinə cavab verirəm. Yeri gəlmişkən, yəqin siz müşahidə eləmişsiniz, mən hər ünvanıma səslənən tənqidləri cavablandırmıram. Sadəcə Sevinç xanımın Azərbaycan üçün fəaliyyətlərini yüksək qiymətləndirirəm, ciddi qəbul edirəm, özüm də kanalda müsahibələr verirəm. Ona görə bunu belə deyək də bicanə qarşılamadım. Əsas tezisləri cavablandırmaq istəyirəm, amma yenə də hər şey barədə danışmayacağım. Amma müəyyən tezisləri cavablandırmaq istəyirəm. Əvvəla Sevinç xanım həmin çıxışında vurğuluyor ki, güya mən hansısa yazımda onun demək çıxışını, sualını təhrif eləmişəm. Söhbət Fransanın silahlandırılması ilə bağlı mənim danışığımdan gedir. Mən hər kəsin nəzərinə çatdırmaq istəyirəm ki, illərdir ki, mən müxtəlif kanallarda, Osman Qızı kanalında, Azərbaycan saatında, Toplum TV-də, Meydan TV-də, Azadlıq Radiosunda, BBC-də harada müsahibə verirəmsə, o müsahibələrin önəmli məqamlarını özümün Facebook səhifəmdə öz təqdimatımla paylaşıram. Bu da mənim müəlliflik haqqımdır, mənim öz çıxışımdan gedir söhbət. Mən bu dəfə də Sevinç xanımın təbii olaraq heç bir sualını təhrif etməmişəm. Olduğu kimi Sevinç xanımın sualı həmin videoda gedib, öz çıxışıma təqdimat yazmışam. Hesab edirəm ki, Sevinç xanım yəqin artıq fərqindədir diqqətlə oxuyandan sonra ki, orada heç bir təhrifdən, manipulyasiyadan xüsusilə də söhbət gedə bilməz. Biraz diqqətsiz baxıb görünür statusa, amma mən bunu siz izləyicilər üçün aydınlaşdırmalıyam ki, mənim ehtiyacım yoxdur heç bir manipulyasiya. Heç mən İlham Əliyevin çıxışlarını manipulyasiya eləmirəm. Ona stat gətirəndə olduğu kimi deyirəm fikirlərini. Nəyə görə mən Sevinç xanımın sualını təhrif eləyim ki? İkincisi, Sevinç xanım orada mənə öz iradını bildirir ki, canlı yayımlara çıxmıram. Mən düşündüm ki, onun bu çıxışını görəndən sonra bəzi izləyicilər yəqin düşündülər ki, mənim internet problemim yəqin həll olunub, onların xəbəri yoxdur, Sevinç xanımın xəbəri var. Sevinç xanım hamdan yaxşı bilir ki, hansı şəraitdə mənə qarşı internet blokadası təyin olunub. Bəli, 2020-ci il 23 apreldə, o zaman ki, artıq bizim canlı yayımlara 20 min nəfər adam baxmağa başlamışdı, məhz mənə blokada tətbiq etmək üçün, çıxışlarımın geniş yayılmaması üçün hökumət tərəfindən həmin o internet blokadası təmin edildi. Nə oldu? Nəinki internetimə əl qoyuldu. Hətta mobil telefonum günü bu gündə axşam saat 8-də keçirdilir. Axşam saat 8-dən sonra mənim evimdəki telefonlar işləmir. Hətta mənə bir fövqəladə lazım olsa taksi çağırmaq, mən məcburam ya özüm gedim hansısa bir qonşudan xahiş edeyim ya da başqa bir üsulla bunu eləyim. Təsəvvür eləyin.
Hətta mobil telefondan mən istifadə edə bilmirəm. Yeri gəlmişən o da ona görə olub ki, internet kəsiləndən sonra mən məhz Sevinç xanımın canlı yayımına telefonla bağlanmışdım. Və mənim işim məhkəmədə də, artıq Avropa məhkəməsindədir. Və burada mən bütün məhkəmə instansiyalarını keçmişəm. Heç hökumət özü dammır ki, mənə qarşı internet plaqatası tətbiq olunur. Təsəvvür edirsiniz, mən rayon məhkəməsini keçmişəm, apellyasiya məhkəməsini keçmişəm, Ali məhkəməni keçmişəm, hökumətin nümayəndələri demir ki, biz ona blokada tətbiq etməmişik. Öz adına modem alıb mənə gətirən adamı belə həbs ediblər. 30 sutka iş veriblər ki, inzibati qaydada həbs ediblər ki, o mənə deməli öz adına modem alıb gətirmişdi. Yəni o blokada davam edir. Mən necə çıxım canlı yayınlara? Sevinç xanım bir dəfə təklif eləmişdi ki, bir studiya ilə razılaşır. Mən dərhal razılaşdım. Böyük də böyük məmnuniyyətlə. Kaş ki, Azərbaycanda elə studiyalar olsun, elə yerlər olsun ki, elə ofislər olsun ki, imkan yaratsın ki, mən orada gəlib canlı yayımlarda çıxış edeyim. Bu canlı yayımların olmamağı ilk növbədə mənə zərbədir. Azərbaycanda məni canlı yayımlara, müsahibələrə çağırmağa cəsarət eləyən və bunu istəyən bircə televiziya var, internet televiziyası, Toplum TV. Və mən böyük məmnuniyyətlə hər dəfə onların dəvətlərini qəbul edirəm və istənilən suallarını cavablandırıram. Mənim bir daha vurğulayıram. Qaçacağım, cavab verə bilməyəcəyim heç bir sual yoxdur. Ona görə də canlı yayımda mən ola bilmirəm, çünki internetim yoxdur. Mənə hər halda məndən onu gözləməzsiniz ki, mən deməli düşün bir-bir qapıları gəzim və hər gün kiminsə müraciət edeyim. Yer gəlmişsən, həmin hətta o müraciət eləsən belə, onu özümə rəva görsən belə, o adamların interneti kəsmək niyə belə çətin olur ki? Əli Kərimlinin telefonunu bağlaya bilirlərsə, internetini kəsə bilirlərsə, başqa bir məsələn dostumun niyə kəsə bilməsinlər ki? Ona görə burada da deməli istəmədim ki, təhrib olsun. Üçüncü yanlışdır. Deməli, Sevinç xanım orada açıq işarə edir ki, partiyaların reyestrdən keçməsindən sonra ölkədə müxalifət qalmır. Demək olar ki, işarə verir ki, güya biz reyestrdən keçməkdən ötürü hansısa qeyri-şəffaf bir işlər görmüşük və ondan sonra ölkədə müxalifət qalmayıb. Belə olmaz axı. Nə qeyri-şəffaflığı olur ki? Həmin o, hər kəs bilir ki, ümumiyyətlə bu yeni qanunu, deməli siyasi partiyalar haqqında qanunu bizi çıxdaş eləməkdən ötürü, bizi qanundan kənar elan eləməkdən ötürü qəbul ediblər və biz də il yarımdır bu barədə mübarizə aparırıq. Bu barədə piketlər, aksiyalar keçirən də bizik. Beynəlxalq aləmi səfərbər eləyən də bizik. Və hökumət reyestrlə bağlı məsələyə baxdığı müddətdə susmayıb. Hökumətin nə qərar verməyindən asılı olmayaraq biz fəaliyyətimizi davam etdirəcəyik deyən də bizik. Biz bəlkə həmin müddətdə susmuşuq, bəlkə hansısa əməkdaşlıq təklif eləmişik. Əksinə, mən sizin efirinizdə, başqa efirlərdə, hər yerdə demişəm ki, bəli, bu qanunlar, o cümlədən inzibati xətalar məcəlləsinə edilən düzəlişlər bizdən ötürüdür. Qeydiyyatdan keçməyən partiyaların fəaliyyətinə görə üzvlərdən rəhbərliyə qədər 10 min, 15 min manata qədər 1000 manatdan başlayaraq cərmələr nəzərdə tutulur. Başqa cəzalar da ola bilər, amma açıq bəyan eləmişəm ki, biz hər şey eləyəcəyik ki, qeydiyyatdan keçək, keçməsək belə heç bir cərmə, heç bir həbs belə bizim siyasi fəaliyyətimizi dayandırmayacaq. Mən bunu Azərbaycan cəmiyyətinin qarşısına demişəm. Azərbaycan cəmiyyəti buna şahiddir. Və bizdən başqa təəssüf ki, bu cür bir mənalı şəkildə danışanlar olduğunu mən görməmişəm. Ona görə də burada hansı qeyri-şəffaflıq olacaq ki? Və özü də bu qeydiyyat nə böyük şeydir ki? Xalq cəbhəsinin hər zaman qeydiyyatı olub. 34 yaşı var xalq cəbhəsinin, 34 il bundan əvvəl yaranıb. Bu 34 ildə həmişə xalq cəbhəsinin qeydiyyatı olub. O bizə bir şey verməyib ki. Bizim hakimiyyətimiz devriləndən sonra da partiyanın qeydiyyatı ləğv olunmamışdı. Məsələn, ən ağır repressiyalara məruz qaldığımız 2020-ci ildə o Qarabağ mitingi ilə bağlı eyni vaxtda 57 nəfər üzvümüz cinayət təqibi ilə həbs olunanda da bizim qeydiyyatımız var idi. Amma o bizə nə verirdi ki? Yeri gəlmişkən, 2015-ci ildən partiyamızın qeydiyyatı olsa da hökumət məni şəxsən sədr kimi tanımır. Elə bu dəfə də belə oldu. Deməli, baxdılar, gördülər ki, biz deyirik ki, əvvəla məhkəmədə ifşa eləyəcəyik bu saxtakarlığı. Hansısa cəbhəsini tanımayacaq, sanki xalq cəbhəsinin üzvü deyil, mən onu gətirəcəm məhkəməyə, vəkillərin qarşısına, medianın qarşısına sübut eləyəcəm ki, o cəbhəçidir. Beynəlxalq birliklə artıq bicanə deyil. Gördülər ki, Avropa Şurası xüsusi qrup yaradıb, fakt araşdırıcı missiya göndərir, bu məsələni də araşdıracaq. Washington Post bu barədə yazır, Avropa Birliyi narahatçılığını ifadə eləyir. Bunu da gördülər və onu da gördülər ki, minlərlə cəbhəçi onsuz da davam eləyəcəyik deyir və fikirləşdilər ki, aha, o zaman Laçın dəhlizi ilə bağlı başları biraz qalda idi. Üstəlik
özlərini saxlaya bilməyib, Qubad İbadoğlunu da həbs eləmişlər. Ona görə də bir cəfə açılmışdı beynəlxalq aləmdən və düşündülər ki, yaxşı, hər şeyi eyni vaxtda eləyə bilmirik. Bu dəfə ötüşdürək. Amma yenə də ürəkləri gəlmədi mənim xalq cəfəsinin sədri kimi tanımağa. 9 sentyabrda xalq cəfəsinin reyestrlə bağlı sənədlərini qəbul ediblər. Heç üstündən 2 həftə keçməmiş məktub göndəriblər ki, bizim qurultayla bağlı sənədləri geri qaytarırlar. Təsəvvür eləyin, məhkəmə qərarı ilə bizim üzv kimi bərpa elədikləri öz adamlarının şikayəti ilə mənim sədrliyimi tanımırlar. İndi hal-hazırda məhkəmədə bizim mübahisəmiz gedir. Mən Ədliyyə Nazirliyini məhkəməyə vermişəm. Bununla əlaqədar olaraq partiyada verib, mən də vermişəm Ədliyyə Nazirliyini məhkəməyə bu məsələ ilə bağlı. Təsəvvür eləyirsiniz, yəni hökumətin onsuz da münasibəti bizə dəyişməyib və dəyişməsi üçün heç bir əsas da yoxdur və bizim ona ehtiyacımız da yoxdur. O reyestr bizdə nə heç nə vermir, nə də heç nə ala bilməz. Azərbaycan Xalq Cəbhəsi partiyasının hökumətlə mübarizəsi dəyərlər uğrunda mübarizədir. Bu çox prinsipial mübarizədir. Baxın, siz orada deyirsiniz ki, ölkədə müxalifət qalmayıb, yəni danışmırlar, hökumətə qırmızı xətləri göstərmirlər. Nə qədər düzgündür bunları? Axı, bizi cəmaat baxır, görürlər. İlham Əliyevin ailəsinin özünün ətrafında olan bütün o korrupsiyalarla bağlı. Deməli, həmin o Azərbaycanla dramatı ilə bağlı. Demək, Virgin adalarındakı korrupsiyalarla bağlı, Maltadakı korrupsiyalarla bağlı, London müştləri ilə bağlı, Panama sənədləri ilə bağlı. Bütün bu ifşaları biz eləməmişik. Hörmətli Profesor Cəmil Həsənli ilə, Milli Şuranın sədri ilə birlikdə bizim rəsmi müraciətlərimiz var Baş Prokurorluğa bu cinayətlərin araşdırılması ilə bağlı. Bəs o Qarabağdakı yeyintiləri, bəs o bərpa adı altında hakimiyyətə yaxın şirkətlərin mənimsəmələrini mütəmadi olaraq biz deyilik ifşa eləyən, ölkənin bütün dövlət idarələrinə Paşa Holdingdən vəzifələri deməli insanlar yetişdirib təyin etməyi, ölkənin bütün siyasi və iqtisadi hakimiyyətinin bir əldə, bir ailənin əlində cəmləşdirildiyini ifşa eləyən kimdir bəs? Azərbaycan cəmiyyətində parlamentarizmin məhv edilməsinə görə, məhkəmə hakimiyyətinin məhv edilməsinə görə, bələdiyyənin üstünün məhv edilməsinə görə, çox partiyalılığın məhv edilməsinə görə, ölkədəki işgəncələrə görə, qanunsuz həbslərə görə şəxsən İlham Əliyevin məsuliyyət daşıdığını barbar bağıran biz deyilik. O neymiş, hansı mövzuymuş ki, məsələn, siz onu Vaşinqtondan danışırsınız, amma mən və mənim komanda yoldaşlarım başdan onu danışmır. Necə yəni Azərbaycanda müxalifət yoxdur? Azərbaycanda müxalifət yoxdursa, bəs necə olur ki, şəxsən Xalq Cəbhəsi partiyasının 48 nəfər fəal funksioneri ilə son 5-6 ilin ərzində siyasi məhbus həyatı yaşayıb, onların 8-i bu gündə həbsdədir. Elə təkcə son həftələrdə, həmin bax bu reyestrdən biz keçəndən sonra, 4 nəfər üzvümüz şərlənib həbs olunub. Biri də mənim növbəti, ikinci ictimai əsaslarla mühafizəçimdir. Azərbaycan Xalq Cəbhəsi partiyasına göz açdırmağa imkan verirlərmi? 300 nəfərə yaxın üzvümüz, fəalımız inzibati qaydada həbs olunub. Bizim üzvlərimizin mütləq əksəriyyəti işdən çıxarılıb. Ailələrinə təzyiq edilir. Bir ailədən 3 nəfərin işdən çıxarılması var. Bir ailədən 3 nəfəri. Bizim ofisimiz qaynaq edilib qapısı. Qazla partladıblar, qaz balonu ilə partladıblar. 18 ildir mənə pasport vermirlər. İnternet blokadası haqqında danışdım. Qaynımı, əmim oğlunu, oğlumu həbs eləyiblər. Bacanağıma qarşı cinayət işi qaldırıblar. Yaxın ailə üzvlərimə, yaxın qohumlarımın bank hesablarına həbs qoyublar. Müavinlərimi, müşavirlərimi, köməkçimi, sürücümü, mühafizəçilərimi, mənim televizor ustamı, mənə modem alan adamı belə həbs eləyiblər. Bəs necə olur müxalifətçilik? Nədən ötürü eləyiblər bunu? Biz danışmırıqsa, biz mübarizə aparmırıqsa, bəs bu ölkənin müxalifət rəhbərlərinin, Milli Şuranın, Xalq Cəbhəsinin rəhbərliyinə qarşı bu ağır, qeyri-insani işgəncələr hansı səbəblərlə verilir? Nəyə görə ölkənin miting meydanları qapanıb? Nəyə görə ölkədə demokratik seçki keçirilmir? Nəyə görə ölkədə çox partiyalılığa imkan verilmir? Əgər ölkədə müxalifət yoxdursa, əgər doğrudan da hamını hökumət ram eləyibsə, bəs o zaman bu repressiyalar nədir? Bunları nəyə görə yada salıram? Xüsusən sizin auditoriyanız, siz özünüz bunların hamısını yaxşı bilirsiniz. Sadəcə onu vurgulamaq istəyirəm ki, Xalq Cəbhəsinin nəinki sədri, nəinki rəhbərliyi, bizim ətrafımızda mənlə bir yerdə olan komanda yoldaşları, Milli Şura rəhbərliyi, biz elə bir siyasi fəaliyyət aparırıq, elə bir şəffaf siyasi mübarizə aparırıq ki, nəinki bizim o sıravi cəbhəçinin belə müxalifətçiliyini təftiş eləmək, onu gözdən salmaq, onu aşağılamaq heç kimin elə bir mənəvi haqqı yoxdur. Ona görə də hesab edirəm ki, bizim hamımız üçün, bütün Azərbaycan üçün əlbəttə ki,
onun sabahını düşünen insanlar için, onun demokratiyasını düşünen insanlar için bir hedef olmalıdır. Ölkənin sərbətinə də, hakimiyyətinə də əl qoymuş bir ailə hakimiyyətindən ölkəni xilas eləmək. Kim hansı şəkildə, hansı yolla mübarizə aparırsa aparsın. Ona görə də hesab edirəm ki, bu fikirlər düzgün deyildi. Mən bu ən önəmli hesab elədiyim iradlara cavab verdiyim, cavablandırmadığım məqamlar da var. Əgər Sevinç xanımın istəyi, həvəsi olsa ki, bu mübahisə davam eləsin, növbəti imkanlarda mən o barədə danışaram, amma mən bunları deməliydim. İndi isə sizin sualınızın ikinci hissəsinə keçmək istəyirəm. Zəngəzur dəhlizi ilə bağlı məsələyə. Azərbaycan vətəndaşları sizin izləyiciləriniz şahiddirlər. Zəngəzur dəhlizi ilə bağlı İlham Əliyevin ilk avantürist bəyanatı veriləndən 10 may 2021-ci ildə Naxçıvanda verilib bu bəyanat. Bəlkə kim unudub, mən unutmamışam. Çünki səhəri günündən mən Azərbaycan hakimiyyətini bu səhvdən çəkindirməyə çalışmışam. Nə deyib orada? Naxçıvandan deyib ki, Ermənistan hakimiyyəti Zəngəzur dəhlizini açmalıdır. Əgər onu diplomatik yolla açmasa biz onu zorla alacağıq. Mən dərhal demişəm ki, bu avanturadır. Beynəlxalq qəbul edilmiş sərhədlər var. Kimdir bizə imkan verən ki, biz beynəlxalq qəbul edilmiş sərhədlərdən kənarda hansısa torpaqları biz alaq? Bəli, Azərbaycan ordusu qüdrətlidir. Amma başqa qüdrətli ordular da var. Türkiyənin ordusu bizdən dəfələrlə qüdrətlidir. İndi o Osmanlının vaxtında iddia elədiyi Türklərin iddia elədiyi torpaqlar gedib ala bilər. Rusiya görmürsüz, belə iddia düşdüyünə görə başına nələr gəlir? Heç kimə bugünkü dünyada beynəlxalq sərhədlərdən aşmağa imkan verilmir. Və bu bir mənalı səhvdir. Və mən bunu sərasər 2 ildən artıqdır ki, təbliğ eləyirəm. Və sonuncu dəfə bu barədə bir həftə bundan qabaq Azərbaycan saatının efirində ətraflı danışmışam. Belə başa düşdüm ki, siz onu müşahidə etməmiş, görməmişsiniz. Orada da xüsusi olaraq vurğulamışam ki, Rusiya çox istəyər ki, bizi bu Zəngəzur avanturasına salsın. Zəngəzur avanturası nə deməkdir? Deməli, orada Rusiyanın istəyi budur ki, biz demək o əraziyə girək, ondan sonra təbii ki, biz orada qala bilmərik. Azərbaycana qarşı olmazın beynəlxalq sanksiyaları tətbiq olunsun. Biz də düşək Rusiyanın, Belarusun, İranın gününə, yəni beynəlxalq sanksiyaları üzərimizdə hamısı qablaşdırılsın. Sonra oradan çıxaq. Həmin o əraziyə nəzarəti verək Rusiyanın FSB-sinə. Azərbaycan xalqı kiminsə iddialarından ötürü nəyə görə bu belə bir bəlaya düşməlidir? Azərbaycan hökumətinin İlham Əliyevin belə bir səlahiyyəti və haqqı yoxdur. Azərbaycan konstitusiyasının pozulmasıdır bu. Azərbaycanı bəlaya salmaqdır bu. Və mən bunu 2 ildir dayanmadan deyirəm, hər yerdə danışıram. Bəli, belə adamlar var. Müxalifət adı ilə də fəaliyyət göstərən belə adamlar var. Demək ki, insanların milli hisslərini istismar edirlər. Azərbaycan hakimiyyəti də bu milli hisslərin istismarından istifadə edir. Amma çox şükürlər olsun. Azərbaycan xalqı oyaqdır. O heç kimə imkan verməz ki, onun milli hisslərindən bu şəkildə istifadə edib onu bəlaya salsın. Və mən bunu görürəm ki, artıq İlham Əliyev özü də başa düşür ki, Zəngəzura ordu ilə girmək bizə çox böyük problemlər yarada bilər və son çıxışlarında artıq o da deyir ki, biz Azərbaycan olaraq Ermənistanın da ərazilərini tanıyırıq və biz Zəngəzur dəhlizində sülh yolu ilə yolun açılmağını istəyirik. Yolun açılmağı başqa məsələ. Yolun açılmağı açılacaq yer gəlmişkən, o yol belə dəhşətli təbliğ olunduğu qədər dəhşətli belə həyati zərurət deyil. Biz blokada da filan da deyilik ki, bizim Gürcüstan vasitəsilə heç kimdən asılı olmayadan Türkiyəyə çıxışımız var, Bakı-Kars dəmir yolu vasitəsilə, şosse yolumuz da var, boru xətlərimiz də işləyir, dəmir yolumuz da var. Biz blokada da filan da deyilik. Hə, biraz daha əlavə bir yolun olmağı bizə ziyanı yoxdur. O yolu da indiyə qədər məsələn biz Naxçıvana necə gedib gəlmişik İran üzərindən? Yenə də istifadə edə bilərik. Ermənistan açar bu yolu lap yaxşı. Türkiyə prezidenti Erdoğan nə dedi? Ermənistan bu yolu açsa ona da xeyirdir. Biz də onunla münasibəti yaxşılaşdırarıq. Açmasa nə edəcəyik? Keçib İrandan gedəcəyik. Yəni ona görə bu yol elə bir həyatın məsələ deyil ki, ondan ötürü Azərbaycan özünü bəlaya salsın. Hesab edirəm ki, artıq Azərbaycanda obyektiv, tarazlı bir rəy formalaşıb, Azərbaycan hakimiyyətinin Azərbaycan xalqından bu avantura üçün razılıq almaq şansı yoxdur və Azərbaycan hakimiyyəti bu avanturaya cəsarət edə bilməz.